Salam əziz tamaşaçılar, mən bloger Orxan Şirinli hər birinizi Ağdam rayonu Qaradağlı kəndindən salamlayıram. Belə ki, Qaradağlı kəndində çox möhtəşəm bir kompleks, istirahət kompleksi tikilir və hal-hazırda bu istirahət kompleksinin biz hovuz bölməsinin açılışını edirik. Gördüyünüz kimi insanlar yayın istisində hər birisi bura üst tutacaqlar, burada əylənəcəklər, çünki bura çox möhtəşəmdir. Bura gələn istirahətini məhz burada edən insanlar hovuzda çimməklə yanaşı ləziz təamlardan və eyni zamanda sərinləşdirici içkilərdən istifadə edəcəklər. Qeyd edək ki, açılış sabah axşam saatlarından reallaşacaq və bütün Ağdamları istirahətinə önəm verən hər kəsi məhz bu gözəl məkana dəvət edirik. Gəlin, açılışda iştirak edin və eyni zamanda hər gün buranın xidmətlərindən yararlanın.